Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Uzun müddətdir İlgiz Əkbərin verilişində ekspertlik edən vəkil Şəfiqə Nağıyeva Tarix Əliyevin programına çıxıb. Olay yazır ki, İlgiz Ləzlənin dəyişməz siması bu dəfə ümid ilə gəldə yer alıb. İzləyicilər Nağıyevanın artıq İlgizin formatı dəyişən layihəsində olmayacağını düşünüblər. Qeyd edək ki, daha əvvəl olayda yayımlanan xəbərə görə İlgiz yenidən evlilik verilişi aparacaq. O proqramı yenə Pərvanə Tahir qızı ilə təqdim edəcək.